Sabit Rəhman adına Şəki Dövlət Dram Teatrında 3 Məkan 2-ci Beynəlxalq Teatr Festivalının açılış mərasimində əvvəlcə rəsm sərgisi ilə tanışlıq olub. Ardınca Şəki Şəhər İcra Hakimiyyətinin başçısı Elxan Usubovun, eləcə də Mədəniyyət və Turizm Nazirinin müavini Ədalət Vəliyevin çıxışları dinlənilib. Festivalın ilk günü Cəlil Məmmədquluzadənin Ölülər əsəri tamaşaya qoyulub. Əhmizdə cəlal görmüş ki, elimli insan bir qəpiyə dəyməz. Şəki teatrı için bu çok əhəmiyyət kəsb edir. Bir de ona göre ki, Şəki teatrı ve ümumilikdə Şəki bu festivalı artık özününkiləşdirdi. Teatrımızın inkişafı için, tamaşaçılarımızın Şəki əhalisinin daha da teatrlara yaxın olmak, bütün dünya teatrlarına yaxın olması için bu festivalın qiyməti yoxdur. Teatr festivalına 7 ölkə 12 tamaşa ilə qonaq gəliblər. Münsiflərin baxdığı 41 tamaşadan seçim bu 12 tamaşanın üzərində oldu. Və tamaşalar Şəki ilə yanaşı Mingəçevir və Bakı şəhərlərində də keçiriləcək. Yerli tamaşaçılarla yanaşı dünyanın bir neçə ölkəsindən qonaqların da qatıldığı festivalda təqdim olunan tamaşa alqışlarla qarşılanıb. Mən sevinirəm ki, belə bir festivalın başlanıcı Akademik Dram Teatrından başladı və biz böyük həvəslə, böyük bir kollektivlə gəlmişik, 51 nəfər adam. Şəkidə keçirilən 2-ci Beynəlxalq Teatr Festivalı sözsüz ki, əlamətlər bir hadisədir və Şəki şəhərinə mənim məxsusi öz məhəbbətim var. Çünki uzaq hələ mənim deyək ki, ilk səhnəyə çıxdığım devirlərdən ta bugünə kimi vaxt aşırı Şəkiyə qastrola da gəlmişəm. Sonda festival iştirakçılarına hədiyyələr təqdim olunub. Festival sentyabrın 23-nə dək davam edəcək. Gülgəz Mustafayeva, Şəlalə Etibarqızı, Cavad Mustafazadə, Şəki.